ABŞ-da keçirilən The Games Award mükafatlandırma mərasimində ilin ən yaxşı oyunlarının adları açıqlanıb. RIA Novosti xəbər verir ki, münsiflər heyəti Yaponiyanın From Software şirkətinin istehsalı Sekiro Shadows Die Twice oyununu ilin oyunu adlandırıblar. Bu nominasiyada izləyicilərin seçiminə əsasən Fire Emblem Three Houses qalib olub. Əsas action oyun nominasiyasında isə Capcom şirkətinin Devil May Cry 5 oyunu qalib olub. İlin ən yaxşı idman oyunu Crash Team Racing Nitro Fueled seçilib. Mobil cihazlar üçün ən yaxşı oyun mükafatına Call of Duty Mobile layiq görülüb. Qeyd edək ki, The Game Awards kompüter oyunları və kiberidman sahəsindəki nailiyyətlərin hər il keçirilən mükafatlandırma mərasimidir. 2018-ci ildə God of War oyunu ilin ən yaxşısı seçilmişdi.